Çalarak evladınızdan ısrar. Keçin de fakir dersimizde ben size birinci bölmenin birinci dersinde olan sözlerin İngiliz Azerbaycan dilinde olan tercümelerini lüfeye yazdım. Sinifte de hamılıkla birlikte benimle gelirken ilk dersiyle sinifte de öğrendik. Düzü bir iki nefer son cevapları sözde gördünüz ki pasif iştirak edildi. Ama benim meçhüpten yoktu ki hem şagirdler indi de tekrar öz üzerlerine değiştirdiler ve vakit kalsa dersin akılında başkın maalesef olmakla, fidan ayır olmakla hem sözleri olmakla bir de soracağım. Esas keçek neydi? Birinci dersimizde metin var idi. Üçüncü metin. Tapşırık 3'te inşallah. Birinci dersimizin tapşırık 3'ünde metin var idi. Ben size söz vermiştim ki gelen dersimizde hemen metni sizin için İngiliz Azerbaycan dilinde onu tercüme edeceğim. Hayır şeyden hamurun gözü kitaplı bunları mende olsun. Başlayırız. Exercise number 3. Çalışma 3. Esirinde metinde. Individual work. Ferdi işte. Read the text and choose the best title. Metni okuyun ve metne uygun gelen en yakşı başlığı təyin edin. Üçlere başlık. O üç başlığı ben size dersin axırında okuyacağım. Evvelcə metnimizi sizin için geçer okuyun tercih edeyim. Hemen şey olduğum vaxtlardaki kimi. Axırda, hafıda. Sonra da başlıkları okuyun tercih edeyim. Başlığı hansının uygun geldiğini siz seçeceksiniz. Keçek metnimizde. Xayş edin, dikkatli olun. Çünkü metnimizin dili nispeten gelsin. Nahide kızım icazə verirsen başlayalım. Tourism officials in Australia are looking for a person for the best job in the world. Tourism officials in Australia are looking for a person for the best job in the world. Turizm resmileri dünyanın en yakşı işi için Avustralya'da bir şahs aktarırlar. Turizm resmileri dünyanın en yakşı, en gelirli işi için Avustralya'da bir nefer aktarırlar. The person who will become a caretaker of a paradise island will definitely make a big change in his or her life. The person who will become a caretaker of a paradise island will definitely make a big change in his or her life. Cennet adasının bakıcısı, nezaretçisi olacak bir şahs öz hayatında bununla büyük bir değişiklik edecek. Cennet adasının bakıcısı, nezaretçisi olacak bir şahs öz hayatında büyük bir değişiklik edecek. If the tourism officials find someone with relevant characteristics, they intend to pay that person 1,000 euro an hour. Eğer turizm resmileri bu karakteristikaya uygun şahsı tapsalar, onlar bu iş için hemen şahse saat başına 1000 euro ödemek niyetindedirler. If the tourism officials find someone with relevant characteristics, they intend to pay that person 1,000 euro an hour. Eğer turizm resmileri bu karakteristikaya uygun şahsı tapsalar, onlar bu iş için hemen adama, hemen şahse saat başına 1000 euro ödemek fikirindedirler, niyetindedirler. The new post on Hamilton Island is a relaxing job and having experience is not important at all. Hamilton adasındaki yeni iş oldukça rahatladıcı bir iştir ve hiçbir tecrübe talep etmez. The new post on Hamilton Island is a relaxing job and having experience is not important at all. Hamilton adasındaki yeni iş oldukça rahatladıcı bir iştir ve hiçbir tecrübe talep etmez. It requires no academic qualifications, but applicants must be competent swimmers and love doing exciting activities. Bu iş hiçbir akademik kefiyetler talep etmir, lakin namizetler
bacarıqlı üzvüçülər olmalı və həmçinin həyəcan verici işləri etməyi sevməlidir. Təkrar edirəm. Qızım, bax, sən neçənci sinifdə oxuyursan? Sən birinci sinifdə oxuyursan, hal-hazırda 8-ci sinifdir. Mən sənə hörmət eləmişəm, bacının xatirinə dərsində əyləşirsən, bacının dərsini bitməyi gözləyirsən. Amma dərsini gedişatı mani olma. Yaxşı qızım, sakit otur. Səs eləsən, gələn dəfəki dərslərdən bufetdə gözləməli olacaqsan. Yaxşı mən güzəlim. Sakit otur, dərsdə oturmağına etirazım yoxdur. Cümləni yerini unutdum. Harada kalmıştım? It requires no academic qualifications, but applicants must be competent swimmers and love doing exciting activities. Bu heç bir akademik keyfiyyətlər tələb etmir, ancaq namizədlər bacarıqlı üzvüçüləri olmalı və həmçinin eyni zamanda həyəcan verici işləri görməyi, etməyi sevməlidir. The 6-month contract comes with 7,000 euro salary package and a free 3-bedroom house. Bu müqavilə 3 otaqlı pulsuz ev, yəni işə götürəcəklər adama. Bu müqavilə, valla bacarsaydım mən gedərdim. Bu müqavilə 3 otaqlı pulsuz ev, yəni qayaq sürə bilmirəm və üzə bilmirəm. Üzə bilsəydim və qayaq sürə bilsəydim, məmnuniyyətlə gedərdim. Bu müqavilə 3 otaqlı pulsuz ev və 70,000 euroluq qazancla bir yerdə gəlir. Təkrar edirəm. The 6-month contract, 6 aylıq kontraktdır. The 6-month contract comes with 70,000 euro salary package and the free 3-bedroom house. Bu müqavilə 3 otaqlı pulsuz ev və 70,000 manatlıq qazancla bir yerdə gəlir. The caretaker will be responsible for promoting the island to a global market and also be in charge of keeping a blog of what is going on. Baxıcı, nəzarətçi, adanın, həmin o cənnət adasının, global bazara təşviqinə, yəni uyğunlaşmasına və həmçinin nələrin baş verdiyinə cavabdeh olacaq. Yəni, pulu elə-belə verməyər, qarşılığında görün nə istəyirlər. Həmin adam, the caretaker will be responsible for promoting the island to a global market and also be in charge of keeping a blog of what is going on. Nəzarətçi, həmin o baxıcı adam, adanın, cənnət adasının global, dünya bazarına təşviqinə və həmçinin nələrin baş verdiyinə, həmin o adada nə baş verirsə, hamısı onun üstündə qalacaq. Yəni, mən belə heyvanlarla mübarizədə davranmalıdır. Nələrin baş verdiyinə cavab deyil olacaq. Davam edək. It's a job that should take less than 3 hours a week. Bu həftədə 3 saatdan az vaxt aparan bir işdir. Amma az aparda vaxtımızdır. It is a job that should take less than 3 hours a week. Bu, həftədə 3 saatdan az vaxt aparan bir işdir. The rest of the time, the caretaker can go diving and come up with ideas for new pastimes for visitors. Qalan vaxtlarda həmin baxıcı şəxs suya düşə bilər, təbii ki, qayıqından istifadə etməklə və yaxud da ziyarətçilər üçün yeni əyləncələr və ya ideyalar irəli sürə bilər. Təkrar edirəm. The rest of the time, the caretaker can go diving and come up with ideas for new pastimes for visitors. Qalan vaxtlarda bu baxıcı şəxs suya düşər və yaxud da ziyarətçilər üçün yeni əyləncələr və ya ideyalar irəli sürə bilər. If the tourists have problems, the caretaker will have to deal with them. Əgər turistlərin hər hansı bir problemi olarsa, həmin nəzarətçi şəxs onlarla da məşğul olmalı olacaq.
Kimisə başı ağrıyırsa, dərman verəcək. Kimsə suda batsa, sudan çıxardacaq. Kimsə özünü pis hiss eləsə, ona ilkin yardım göstərəcək məsələ. Təkrar edirəm. If the tourists have problems, the caretaker will have to deal with them. Əgər turistlərin problemi olarsa, nəzarətçi onlarla məşğul olmalı olacaq. British-based tourism spokesman said, this is the best job in the world and there is no question about it, I'm sure. We won't have any problem finding many applicants. Britaniyada yerləşən turizm sözcüsü deyirdi ki, bu dünyanın ən yaxşı işidir və bu barədə heç bir müəmma, heç bir sual yoxdur ki, əminəm ki, çoxlu namizəd tapmaqda heç bir problemimiz olmayacaq. Cümləni təkrar edirəm. Biraz uzun oldu. British-based tourism spokesman said, this is the best job in the world and there is no question about it. I'm sure we won't have any problem finding many applicants. Britaniyada yerləşən turizm sözcüsü deyirdi ki, bu dünyanın ən yaxşı işidir və bu barədə heç bir sual yoxdur ki və əminəm ki, çoxlu namizəd tapmaqda heç bir problemimiz olmayacaq. We have already received a sufficient number of emails from people who are interested in this job. Biz artıq bu işlə maraqlanan kifayət qədər insandan e-mail poçt məktubu almışıq. Təkrar edirəm. We have already received a sufficient number of emails from people who are interested in this job. Biz artıq bu işlə maraqlanan kifayət qədər insandan elektron e-mail məktubu almışıq. Elektron poçt məktubu almışıq. They believe that the lucky applicant will acquire certain skills while working on the island. Və inanırıq ki, şanslı namizəd adada işləyərkən müəyyən bacarıqlara cavab verəcək, müəyyən bacarıqlara sahib olacaq. Təkrar edirəm. We believe that the lucky applicant will acquire certain skills while working on the island. İnanırıq ki, ümid edirik ki, şanslı namizəd həmin o adada işləyərkən müəyyən bacarıqlara sahib olacaq, cavab verəcək. The job has been advertised in more than 15 countries. İş 15-dən çox ölkədə elan olunub. The job, həmin bu iş baxıcı, aktarıcı, adaya olan nəzarətçi baxıcı, the job has been advertised in more than 15 countries. İş 15-dən çox ölkədə, 15-dən çox ölkədə elan olunub. The tourism chiefs say that they have many interviews, but they haven't made up their mind yet. Turizm rəhbərləri deyir ki, onlarla çoxlu müsahibələr olur, amma onlar hələ də qərara gərə bilməyiblər. Nə qədər adamlar müsahibələr olub, söhbətlər aparılıb, amma hələ də seçim edə bilmirlər. Sonuncu cümləni bir də oxuyuram, qızım. The tourism chiefs say that they have had many interviews, but they haven't made up their mind yet. Turizm rəhbərləri deyirlər ki, onların çoxlu müsahibələri olub, amma onlar hələ də qərara gələ bilməyiblər. Uşaqlar, mətnimizin tərcüməsindən başa düşdünüz, daha doğrusu mənasını, əsas mənasını tuta bildiniz. Deməli, uşaqlar, mətnimizin üstündə A, B, C xanalarda qarşısında 3 cümlə verilib. Həmin cümlələri mən sizin üçün oxuyub tərcümə edəcək və bu mətnə uyğun gələn ən yaxşı başlığı siz təyin edəcəksiniz. A başlığı. Work for us and become the owner of an island. Bizim üçün işlə və adanın sahibinə çevirin. Deyirlər ki, gəl adanın sahibi ol. Sahib başqa şeydir. Bu yanlışdır. İşçi, baxıcısı. Work for us,
work for us and become the owner of an island. Bizim için işle, bize işle ve adanın sahibi ol. Yes, ol. Bu düzgün değil, yanılır. B variantı. Get the best job on the island. Adada en yakışı işi elde et. Adada en yaxşı işi elde et. Get the best job on the island. Adada en yaxşı işi elde et. Ve nihayet C variantına da nezər salaq. Live and work on the island forever. Həmşəlik, əbədiyən, ömürlük adada yaşa və işle. Mənim sən B variantı. Bəli, uyğunluğu özünüz də gördünüz ki, uşaqlar iş saatlarında nə qədər deyil? 3 saat demişdi, 6 aylar demişdi. 6 aylar, cəmsi. 6 aylar. Bəli, 70 milyon. Cəmsi 3 saat, həftə ərzində deyil ki, nəsindir? Həftə ərzində 3 saatdir. Amma burada yazıb ki, ömürlük adada yaşa və adada qal. Adada işə qal. Adada C variantı yanlışdır. B variantı, get the best job on the island. Adada ən yaxşı işi əldə et. Sahib ol. Bu uluşala bizim mətnimiz. Onu da nəzərinizə çatdırım ki, mətindən sonra ən az 2-3 tapşırıq verilir ki, həmin mətinlər də test əsasındadır. Həmin daha doğrusu mətinlər yox. Tapşırıqlar, mətindən sonra verilən tapşırıqlar, mətindən sonra verilən tapşırıqlar məhz mətin əsasında verilir. Artıq o tapşırıqları mən sizə sərbəst evdə həftə sonları işləməyə həvalə edirəm. Artıq tapşırıqı da daim mən sizin üçün sinifdə işləsəm daim oldu. Və mən bunu tərcümə öyrətdim. Tapşırıqlar sizin boynunuza. Mən keçirəm artıq nəyə? Səhifə 8-i açırıq. Uşaqlar çalışma yetirilmək sizə keçək başına salacaq. Elə olsun ki, bütün dərslərimizə hamısına vaxt çatırlar belə. Mətn əsasında verilən tapşırıqları uşaqlar evə verdi. Mətn əsasında verilən tapşırıqları və testi nəyə verdim? Evə verdim. Page 8, task 7, sayfa 8, çalışma 7. Paperwork. Yükləmə iş. Match the words to the situation. Bunu nə qızım, şifar şəkildə başa salacağım. Yazmağını evdə atıq, üzrə yazarsınız. Match the words to the situation. Sözləri, situasiya. Situasiya yəni hal vəziyyət deməkdir. Hal vəziyyətlərə görə uyğunlaşdırır. 8 dənə söz verir. Gəlin həmin sözlərin tərcümələrinə nəzər salaq. 1. Intelligence, ağıl, zeka, düşüncə, dərrakə. Ağıl, zeka, düşüncə, dərrakə. 2. Enthusiasm, həvəs, maraq. 3. sözümüz. Irresponsibility, səhlik. 4. leadership skills. Rəhbərlik, liderlik bacarıqları. 5. flexibility, uyğunlaşma, elastiklik. 6. diligent, çalışqanlıq. 7. impatience, 8. interpersonal. İndi uşaqlar, situasiyaları mən sizin üçün oxu tərcümə edəcəm. Amma 1-dən 8-ə qədər olan sözləri hansı situasiyaya uyğun gəlməyini evdə özünüz tapacaqsınız. Yaxşı uşaqlar. Daha nə oldu? Mən sözün tərcüməsini də deyim. Situasiyanın tərcüməsini... Mənim elə burada deyək. Evdə hamı öz başını işlədər, fikirləşəm. Mən sözləri tərcümə edəm. İndi situasiyaları sizin üçün oxu tərcümə edəcəm. Qızım. Dikkatli ol, vəziyyətləri oxuyacaq. Situasiya, hal vəziyyət. A. He got angry after waiting just 5 minutes for a doctor's appointment. O, həkim qəbulu üçün 5 dəqiqə gözlədikdən sonra əsəbləşdi. Ay, mənim əmrəm. Ay, mənim əmrəm. Eyyim də. B. She always inspires trust and confidence in other members of her group. O, həmişə qrupun digər üzvlərinə etimad edir və onlarda və onlara inam yaradır. Mənim oxuyuram. My friend can adjust to changes quickly and deal with unexpected problems effectively. Dostum, dəyişikliklərə tez uyğunlaşa və gözlənilməz problemlərə effektiv şəkildə silə gələ bilər.
always forgets to do his assignments. O hemşe ev tapşırıklarını yerine getirmeyi unutur. Yeah. The child was very happy when he started his first French class. Uşak ilk Fransız dili dersine başlayanda çok sevinçliydi. He is very clever and he can solve all sorts of problems easily. We call him Einstein of our class. Asanlıkla həll edə bilər. Biz onu sinfimizin Einstein adlandırırıq. He's very hard working and does his job very carefully. O çok çalışkandır ve öz işini dikkatle yerine getirir. H bendim. He has the ability to communicate and build relationships with others. O başkalarıyla ünsiyyət qurmaq ve əlaqə yaratmaq bacarığına malikdir. Şahlar, özünüzü artık da biraz ciddi meseledir. Görün ne diyeyim. Sayfa 9'da 9. 10. ve 11. çalışma məhz dinleme mertesi esasında olacak. Dilimiz etini kitabınızın arkasında verilir. Həmin dinleme mertesinde ne Jack Fidan. Bəli, diqqətlə qulaq asırıq, sonra onun əsasında olan tapşırıqları. 9, 10 və 11-ci tapşırıqlar. Uşaqlar, diqqətli olun. Dərsimizin 9-cu, 10-cu, 11-ci tapşırıqları məhz bu dinləmə mətni əsasındadır. Ona görə də yemək lazımdır. Mətnin tərcüməsinə diqqətlə qulaq asmaq lazımdır. Çünki mətn əsasında nə az da çox? 3 tapşırıq verilir. Mən 11-ci tapşırığın cavabını tapdım. Olur, gedir. Tapşırıqları evdə, mətnə alıb, məsələ başa salacağım. Jack, Fira. Jack, what job would you like to do in future? Have you already made up your mind? Gelecekte hansı peşeyle məşğul olmaq istəyirsən? Sən artıq öz qərarını vermisən? Hə, mən cümləri tərcümə edirəm. Sinan, I think all professions are good and important. Mən fikirləşirəm ki, bütün peşələr yaxşıdır və mühümdür. The main thing is to be a real professional, a master of your profession. Əsas odur ki, əsl peşəkar, öz peşənin ustası olasan. My intention is to be a competent designer and become famous all over the world. Mənim niyyətim, bacarıqlı bir dizayner olmaq və bütün dünyada məşhur olmaqdır. That sounds interesting. Bu çok maraqlı səslənir. What skills and qualifications will you need to be a good designer? Yaxşı dizayner olmaq üçün hansı bacarıqlara və keyfiyyətlərə ehtiyac var? Fidan cavab verir. Actually, I have read a lot about the lives of successful designers and learned that in order to be a professional one, you need to study well, be open to innovations and acquire the appropriate knowledge and qualities. Əslində, uğurlu dizaynerlərin həyatı haqqında çox oxumuşam və öyrənmişəm ki, peşəkar olmaq üçün yaxşı oxumaq, yeniliklərə açıq olmaq, müvafiq bilik və keyfiyyətlərə yərəmək lazımdır. Jack Swag, I think only knowledge is not sufficient. Əlbəttə, amma mənə görə məncə təkcə bilik kifayət deyildir. You must gain
theoretical as well as practical skills to be successful. Uğur kazanmak için nezeri ve praktik bacarıklara sahip olmak lazımdır. Uğur kazanmak için nezeri eylece de praktik bacarıklara sahip olmak lazımdır. Şahlar, mes bu çalışmamızın esasında düz üç tapşırıq verilir. 9. 10. 11. tapşırıqlar. 9. 10. 11. tapşırıqlar. Gelin verilir. Seyfin 9'daki 12. tapşırığı mən sizə başa salım. Bax, qazı həmin bu diyaloğu mən sizin üçün bir doxur tərcüm edəcəm. 9, Seyfin 9'daki 12. tapşırığı oxuyun. Gelir de qayıtacağım oraya. Page 9, exercise 12. Seyfin 9, çalışma 2. Tapşırığımızın şərti belədir. Birden yetkiye kadar söz verir. Mən tərcümünü deyəcəm. Şərtini siz yetkileyeceksiniz. Sözləri vaciblilik, əhəmiyyətlilik, mühümlülük, zərurilik dərəcəsinə görə birden yetkiye kimi sıralamaq lazımdır. Gelin 7 tane söz verir. Sizin için bunların içərisində ən vacib, ən zəruri olanı hansıdırsa onu birinciye yazacaksınız. Nisbətən az zəruri olanı ikinci. Yüksəkdən yüksəkdən başlayarsınız və yaxud da ki alçaqdan yuxarıya doğru gedərsiniz. Ya alçaqdan yuxarıya doğru gedərsiniz ya da yuxarıdan azdan çoxa, mən çoxdan ya da çoxdan azdan iki dildə edəcəksiniz ki belə də yazın, gəlin əsr tərcümələri başa salın. Items, mövzular. A high salary. A high salary. Yüksək gəlir, yüksək maaş, yüksək məvacib. A chance for professional development. A chance for professional development. Profesyonel inkişaf üçün şans, uğur. Friendly staff. Friendly staff. Dost canlı, dost yana, iş yoldaşı. Long holidays. Long holidays. Uzun tatiller. A good boss. A good boss. Yaxşı rehber. Interesting tasks. Interesting tasks. Maraqlı tapşırıqlar. Flexible working hours. Flexible working hours. Dəyişkən iş saatları. Sözlərin tərcüməsini Azərbaycan dilində bir daha deyirəm. Yüksək gəlir. Professional inkişaf üçün şans. Dost canlı iş yoldaşı. Uzun tətil. Yaxşı rəhbər. Maraqlı tapşırıqlar. Dəyişkən iş saatları. Şahlar, siz öz fikirlərinizi birdən yetdiyə ya da yetdən birə aşağıdan yuxarı, yuxarıdan aşağıya qədər ki özünə necə rahatdırsa onu siz deyib belə bir gətirərsiniz. Amma şəxsən mənə görə ən birinci dayanan ən öndə olan ikinci boz yaxşı var. Yaxşı rəhbər. Bu mənim fikrimdir. Mənə elə gəlir ki, harada işləməyindən asılı olmayan, istər məktəb olsun, istər zavod olsun, istər fabrik olsun, istər universitet olsun, istər şirkət olsun, hər hara olursa olsun. Hər şeydən birinci, nə gəlir uşaqlar? Yaxşı rəhbər. Yaxşı rəhbər. Yaxşı rəhbər olandan sonra yüksək gəlir də olur, professional inkişaf üçün şans da olur, özünə dost canlı iş yoldaşlarını tapırsan, maraqlı tapşırıqlar edirsən, dəyişkən iş saatlarını onunla razılığa gəlib uyğunlaşdırırsan və təbii ki, tətilini də, dəyişkən iş saatlarını da həmin o bossunla, rəhbərinlə, razılaşmayla həyata keçirirsən. Amma good boss, bad boss olanda, bad boss, pis rəhbər olandan sonra nə yüksək gəlir olmur, nə professional inkişaf üçün şans olmur, nə sənə canı yanan, səni sevən, sənə dost yana olan iş yurdaşın olmur. İş saatlarını öz ürəyin istədiyi kimi özünə uyğun gələn vaxtlarda təyin edə bilmirsən, tapşırıqların da hətta maraqlı olsa belə sənin üçün can sıxıcı gəlir və yaxud da tətillər də ki, elə olursun bir şeydir. Hər şeyin əsasında nə dayanır? Yaxşı rəhbər. Çox vaxtı deyirlər ki, rəhbərim pis olsun, gəlirim yüksək olsun. Hə, mənim o yaxşı olur.
Gəlirin yüksək olsun, amma rəhbər yüksək olsun, hə qızım, ona razısan. Xeyr, mənim ona yox. Rəhbər sənə göz verir, işıq vermir, işləməyə imkan vermir. Hər gün gözü üstündədir, hər an səndə səhv axtarır, bütün kollektivi səndən uzaqlaşdırır. Arxanca artıq əski sözlər danışır, səni bacardığı qədər pisləməyə, əskitməyə çalışır. Amma əvəzində sən ayda 1000 manat, 2000 manat maaş alırsan. Və yaxud da ki, sənin rəhbərin yaxşıdır, sənə hər yerdə tərifləyir. Hətta sənin çətinliklərin olarsa, hansısa bir çətinliyində sənə kömək edir, yol göstərir, başa salır. Hər şeydə səninlə razılığa gəlir. Amma əvəzində həmin maaşı yox, onun yarısını alırsan. Mən məsəl üçün 500 manat, 1000 manat. Hə, uşaqlar? Az maaş alırsan, amma işini sevə-sevə neynirsən? İş az maaş alırsan, işini sevə-sevə görürsən. Və yaxud da sizcə çox maaş alasan, amma pul xətirlə işləyəsən. Hər şeyin başında dayanan birincisi, dayanan egon. Boşluq təbii ki, bu yerdə mənim fikrimdir. Ola bilər ki, siz başqa bir fikirləşəsiniz və mən heç bir şagirdim mənim fikrimlə razılaşmağa məcbur edə bilmərəm. Bu mənim öz seçimimdir. Ola bilər ki, Gülay demişdir, Gülay dedir ki, mənim fikrimcə əsas birinci gələn high salary, yüksək maaşdır. Yox, mənim müşfəs. Şimdi niyə daha dəyişdir, qızım? Bəlkə də sənin sözündə də bir həqiqət var. O bilər ki, sənin yox, birinci başa çıxın, sonra başa çıxın. Yaş, kim necə istəyirsə, elə də yazsın. Uşaqlar, nəzərə alın ki, səhifə 9-dakı 9-cu, 10-cu və 11-ci çalışmalarımız məhz dinləmə mətni əsasında oldu deyənə, olacaq deyənə və o 3 tapşırma mən sizə edirəcəm, evdə işləyəcəksiniz. Uşaqlar, sizə bir xayişim var, sizə verdiyim bir tapşırıqlarını evdə imkan edin, işləyin, ay uşaqlar. Özlərinizdə işləyin. Siz bilirsiniz ki, mənim bu məktəbdə 5 il dərs edin, sevimli şagirdlərimdən biri olan Afaq. Hara qəbul oldu? İngilis dili müəlliməyə qəbul oldu. Azərbaycan Dillər Universitetinin, Azərbaycan Dillər Universitetinin İngilis dili müəlliməyə qəbul oldu. Mən o şagirdə düz 5 il fasiləsiz mən dərs demişəm. Hələ görməmişəm ki, bu 5 il müddətində bir gün Afaq dərsə hazırlıqsız gəlsin. Bir gün hansısa ev tapşırığını etməsin. Hətta vermədiyim ev tapşırığını belə işləyib gətirirdi. Deyirdi ki, mən bunu da işləmişəm. Və nəticədə nə oldu? İngilis dil müəlliməsi oldu. Bəli, sözüm İngilis dil müəlliməsi olmaq istəyən qızlarımıza və oğlanlarımızadır. İngilis dil müəlliməsi olmaq istəyirsinizsə, evdə öz üzərinizdə işləyin. 50% mənim boynuma, 50% də sizin boynunuza. Bax, bu götürək bu mətni. Mətni mən sizin üçün təkrar edib bir oxuyub tərcümə edəcəm. Mətn əsasında ki, verilən 3 tapşırığa məsuliyyətsizlik etməyin, evdə gedin, oturun. Hətta mətnin tərcüməsi yadınızdan çıxsa, mən sizə hətta görünə gözəl şans belə verirəm. Mətni sizin üçün 2 dəfə İngilis Azərbaycan dilində oxuyub tərcümə edirəm. Hətta Həftə sonları, bütün keçdiyimiz dərslərin hamısına təkrar baxmaq şansı belə verirəm sizə ki, o 3 tapşırığın həyata keçirilməsində, yerinə yetirilməsində heç bir nəyiniz olmasın, çətinliyiniz olmasın. Mətnə qayıdırıq, təkrar yenə səhifə 9-dakı çalışmaların əsasında verilən dinləmə mətnini mən sizin üçün bir də oxuyuram. Yenə də vaxt qalsaqla, ilk dəfə oxuduğum mətni bir də oxuyacam sizin üçün. Diqqətli olaq, cəhd fidanı mətnini bir də oxuyacam. Mən trək bürə. Dədə, cəhd fidan. Hazir, icazə versəm. Bir dəqiqə qalıb. Zəngi nə qədər qalıb? Bir dəqiqə. Bir dəqiqə qalıb. Vay, iki dəqiqə qalıb. Onu da çatdıra bilməyəcəm. Dərsin virtual formasına baxarsınız. Əvvəldə demişdim ki, Maysa'dan soruşmaqını demişdim ki, xayş edirəm uşaqlar, yalnız və yalnız Maysa. Deyə bilməsə, mən deyəcəm. Qızım, ingilisində mən deyəm, Azərbaycanda sən. Look for. Axtarma. Elə ki, oğlum, sən qardaşım özü də baxar deyəcəksin. Bir dəqiqə qalıb da, nə olar ki, bir dəqiqəni gözlə də. Caretaker. Bak, gördün ki, adını da çəkmədim. Caretaker. Gördünüz, bilmədi, özüm deyəcəm. Nəzarətçi, baxıcı, həmin o adaya işçi tələb olunan şəxs. Caretaker, təkrar elə. Caretaker. Caretaker. Maysa, bu sözləri gəlir, bəzi bir dəfə olsun.